Kürdəmir Asan Xidmət Mərkəzi artıq fəaliyyətə başlayıb. Asan Xidmət Mərkəzində müxtəlif dövlət orqanları, həmçinin özəl şirkət müəssisələri tərəfindən ümumilikdə 320 xidmət həyata keçiriləcək. Kürdəmir Asan Həyat Kompleksində Asan Xidmət Mərkəzi ilə yanaşı ictimai iaşə obyektlərinin istifadəyə verilməsi də nəzərdə tutulur. Kürdəmir Asan Həyat Kompleksinin tikintisinə 2018-ci ilin iyun ayında başlanıb. 2020-ci ilin fevral ayında isə kompleksin tikintisi başa çatıb. Fevral ayının 12-sində Cənab Prezident İlham Əliyevin iştirakı ilə Kürdəmir Asan Həyat Kompleksinin açılışı baş tutdu. Sevindirici haldır ki, sadəcə 17-ci mərkəzimiz Kürdəmir Asan Həyat Xidmət Mərkəzi artıq vətəndaşlara xidmətə başlayıb. Kürdəmir Asan Xidmət Mərkəzinin xidmət mərkəzi ilə yanaşı burada ictimai iaşə obyektləri də nəzərdə tutulub və belə ki, vətəndaşlar restoranlar, kafe, daha sonra kinoteatr, Abad Food Hall, uşaq əyləncə mərkəzi, geniş parkla istirahət imkanlarından yararlanıb asudə vaxtlarını səmərəli keçirdə bilərlər. Asan Xidmət Mərkəzi Kürdəmir, Hacıqabul, Ucar, Göyçay və Zərdab rayonlarında qeydiyyatda olan vətəndaşlarla yanaşı, həmçinin ölkə üzrə ərazi məhdudiyyəti olmadan da vətəndaşlara xidmət göstərəcək. Xanım, hansı xidmətdən istifadə etdiniz? Mən evin sənədi ilə, kupçası ilə bağlı müraciət etmişəm. Xidmətdən də çox razı qalmışam. Bizim üçün çox sevindirici haldır ki, sevindirici gündür ki, yəni belə bir asan xidmət mərkəzi açılıb, lazım olan məsələlərdə müraciət edirik və bizə lazım köməkli göstərirlər. Şəxsiyyət vəsiqəmi dəyişməyə gəlmişdim. Biyatım başqa-başqa rayonlara gedirdi, uzaq yerlərə gedirdi. İndi 18 km yoldur gəlirik, vəsiqəmizi hasatça dəyişib gedirik. Asanlaşıb da, elə bil ki, adından göründüyü kimi burada xidmət asanlaşıb. Bayaqdan bir dənə işi görmək üçün biz rayonun müxtəlif təşkilatlarına, müxtəlif banklarına müraciət edirdik. Amma indi hamısı burada mərkəzləşdiyindən işimiz çox asan olub. Müştərilərə xidmət burada super olacaq. İnşallah hər şey göründüyü kimi gözəldir. Kürdəmir Regional Asan Xidmət Mərkəzinin əməkdaşlarının sayının 259, könüllərinin sayının isə 45 nəfər olması nəzərdə tutulur. Kürdəmir rayonunda iştirak eləməyimiz bizim səbəb, onun məqsədi könüllünün şəxsi inkişafını təmin etməkdir və bu bizim üçün çox sevindirici bir haldır ki, vətəndaşlarımıza xidmət edirik, onlara dəstək oluruq, kömək edirik. Qeyd edək ki, hazırda 17 asan xidmət mərkəzi mövcuddur. Onlardan 5-i paytaxt Bakıda, digər 12-si isə regionlarda fəaliyyət göstərir.